Ölkəmizdə şad günlərdə, xeyir işlərdə qızıl almaq ən məşhur adət-ənənələrdən biri hesab olunur. Heç təsadüfü deyil ki, xanımlar da daha çox qızıl hədiyyəsinə üstünlük verirlər. Toy mövsümlərində ailə həyatı quran zaman nişan edərkən, qızıl bazarında o ki var sıxlıq yaranır. Lakin bəzən saxta qızılların satışı ilə bağlı hallar müşahidə olunur. Bəs maraqlıdır, qızıl alarkən nələrə diqqət etməliyik? Günümüzdə hansı qızıllara daha çox üstünlük verilir? Mövzu ilə bağlı satıcı Gülnar Əkbərova siyasi açıqlamasında bildirib ki, qızıl alarkən ilk növbədə üzərindəki əyyara diqqət yetirilməlidir. Vurulan əyyar diqqətlə gözdən keçirilməlidir. Əyyarın ümumiyyətlə olmaması və ya səliqəsiz vurulması malın saxta olduğunu göstərir. Qızıl saxta olduğu zaman əyyar əyri yazla yaxud əyri vurula bilər. Ən sadə üsulu isə qızılı yoxlatdırmaqdır. Qızılın keyfiyyəti metalın saflığına bağlıdır. İstehsal edildiyi ölkəyə görə dəyişən müxtəlif əyyarlarda olan qızıl növlərinin keyfiyyətini ilk görünüşdə hiss etmək mümkündür. Bundan başqa bir qızılın səthini cızaraq da onun həqiqiliyini və ya saxtalığını yoxlaya bilərik. Qızıl əgər saxtadırsa, bu zaman cızıldıqdan sonra altında başqa metalın izi görünür. Gülnar Əkbərova qeyd edib ki, bu gün xaricdən gətirilən qızıllara daha çox üstünlük verilir. Ən geniş yayılmış rəngləri ağ və sarı qızıldır. Ağ qızıl daha çox parlaq, sarı qızıl isə isti tonda görünüşə sahibdir. Zövqlər müxtəlifdir. Kim hansı rəngə daha çox üstünlük verirsə, onu da alır. Qiymətləri isə hazırda stabildir. Ən çox 750-585 problu qızıllara üstünlük verilir. Alıcılar toy dəsti olaraq daha çox 750 problu qızıllar alırlar. Ərəb qızılları da var. Keyfiyyəti yüksək, qiyməti isə bahadır. 24K qızıl ən təmiz forma hesab olunur. Müsahibimiz onu da vurğulayıb ki, növündən asılı olmadan hər bir halda sertifikatları və müştəri rəylərini nəzərə alaraq etibarlı bir satıcıdan alış-veriş etmək daha məqsədə uyğundur. Leyla Səməndər, Təbriz Quliyev, Missiya TV.